Vaxtınız xeyir, dəyərli kanalımın üzvləri və qonaqlarımız. Bugün biz süfrəmizin daha bir bəzəyi neyməti olan şor qoqalından danışırıq. Bunu həm şor, həm şirin eləmək olar. Bugün biz şor qoqal edirik. Çünki süfrəmizdə cürəbəcür neymətlər var. Çoxsu da şirindir. Bir azıcık bunu rəylədirmək üçün biz şor qoqal edirik. Həm də o günəşə bənzəyir. Necə ki, şəkər bura aya bənzəyir. O cürə də qoqalı günəşə bənzədirlər və mütləq xönçəmizdə yerini tutur. Bilirsiniz, baxlava nə ilə əlaqədərdir? Baxlava da bizim ən əziz torpağımızdır. Torpağımız qat-qatdır, onun daşları, qumu, torpağı var. Baxlavan da elə bir ki, torpağın bir dilimi kimi bənzətməyə işlədirlər. Mayamızı qoyduq, quru mayamızı üstünə süd əlavə edirik. Şəkər tozumuzu əlavə edirik reseptə olduğu kimi. Yenə deyirəm, mən burada yarım kilo unu yazmışam. Özüm isə 1 kilo undan əlavə istifadə edəcəm ki, 10 dənə qoqal yox, bir 20-25 qoqal alınsın. Daha sonra hardasa bir stəkana yaxın unu əlavə edib qarışdırıram. Qarışdırılmış vaxt maya işləməyə başlayır, özünü göstərir və ona görə mən mayanı qoyub acıtmayacağım. Elə bir-bir hamısını əlavə edib, sonra 2 saat xəmiri dincəlməyə buraxacağım. Yağımızı əlavə edirik. Daha sonra yumurtamızı əlavə edirik. Xəmirə bir yumurta gedəcək. Üstünə də bir yumurta gedəcək. Biləsiniz. Xamamızı əlavə edirik. Xamanın yağlılığı sizdən asılıdır. Əgər xamanız yoxdursa, buna hətta qatıq da əlavə edə bilərsiniz. Bütün lazım olan ərzaqları əlavə etdik, qaldı un. Unu əlavə eləyəndə axırda 250 qram un saxlayın. Yəni stəkan yarım təxminən. O sizə içi üçün lazım olacaq. Çünki o un bu necə deyim, ölçülərin içinə daxildir. İndi isə xəmirimizi yaxşıca yoğururuq. Xəmirimizi bərk yoğururuq. Başqa xəmirlərə nisbətən və onu toparlayıb bir qaba qoyub üstünü örtün. 2 saat dincəlməyə buraxın. 2 saatdan sonra xəmirimiz qabaracaq. Üstünü, altını, hər yerini un qırıq. Düzdür, xəmir əlinizə yapışmır. Amma o 2 saat qaldıqda tərləyəcək. Onu götürəndə də əlimizə yapışmamaq üçün hər tərəfinə un qırırıq və qabda qoyuruq dincəlməyə. Bu vaxt ərzində isə biz içliyi hazırlayırıq. Əgər siz şirin içliyi hazırlamaq istəyirsinizsə, buradakı yağı və unu istifadə edə bilirsiniz. Və ona əlavə vanilin əlavə edirsiniz. Sarı kök əlavə etmək lazım deyil. Və bu üsulla, mən göstərdiyim üsulla edirsiniz. Yox, duzda edirsinizsə, mənim kimi bir çay qaşığı, yarım çay qaşığı sarı kök burada ölçülərlə, mən isə bir çay qaşığı qoyuram. Cirə və raziyana hərəsindən bir qaşıq sizdədir. Mən hərəsindən 2 qaşıq qoyuram. Yəni ki, mənim ölçülərim hamısı 2-yə qatlanmışdır. Mən qabaqcadan raziyana ilə cirəni çəkib bankaya qoymuşam. Siz isə ayrı-ayrı alıb qarışdıra bilərsiniz. Ya da sizdə də varsa, o cür istifadə edə bilərsiniz. İndi buna duz əlavə etmək lazımdır.
Sizin ölçülerde duz bir kaşık yarımdı. Benim ölçümde ise 3 kaşık, 3 çay kaşığı duz ve gördüğünüz gibi ben istiyot yarım çay kaşığı hardasa istiyot alav edirəm ve yarım çay kaşığı sonra zencefil alav edeceğim. Bununla da bütün o daxilə gedən içliğe gedən ədəvalar hamısı işlenmiş oldu. Duzunuza fikir verin. Eğer duzunuz çok duzludursa, biraz az alav edebilirsiniz. Yok, benim duzum kimi duzu azdırsa, 3 kaşığı böyle tepeleme tepeleme, çay kaşığı duz dökürüm. Bunları ayrıca hamısını karıştırın. Ben gördüğünüz tavada yağ götürdüm. Orada lazım olan ölçüler ne kadar da o kadar. Özür istedim. Yazda o kadar isti soyuq olur ki nefes tellerimiz soyuq çekir. Yağımızı gördünüz, axıracan eritmedim. Biraz acık erittim. Bir de o erinmiş yere ədəvalarımızı boşaldıram. Gördüyünüz kimi yağ elə bil kaynayır. Ədəvaları indi yağla qəşək-qəşək qarışdıracağım. Həm iyi, yaxşı olsun, həm də yağa qəşəncə hopsunlar. Sonra isə unu əlavə edəcəm. Topar topar başqa-başqa yerlərdə ədəvalar, yəni bir yerdə çox, bir yerdə az olmasın. Burada görürsünüz, çok güzel qarışdı. Bir stəkan yarım unumu. Əgər ölçüləri sizin ölçünüz azdırsa, orada nə qədər yazılıb o qədər qoyursunuz. Mən isə hardasa 2 stəkan yarıma qədər un işlədəcəyəm. Düzdür, mən hesab edirəm ki, bu çoxdur. İstəsəniz, siz də bir dəfə eləyəndə görəcəksiniz, sizə çatır, çatmır. Ondan sonra ölçüləri azaldıb çoxalda bilərsiniz. Mən baxıram burada nə qədər un var. Yüz 180 qram un lazımdır sizin ölçülərdə. Hardasa 300 qram da mənim ölçümdür. Və yavaş yavaş elə bil ki onu yedirdirik yağa veya yağı yedirdirik una. Bütün bu proses qurtarandan sonra ocağın üstüne koyup mən bir balaca qovururam. Xoşlamıram ki bu içlik içinde çiğ olsun. Hərçənd orada çiğ kalmayacak, onsuz da pişecek. Yine de ehtiyat edin yaraşığıdır ve bunu böyle yaxşı karıştırandan sonra ocağımızı yandırıp onu ocağın üstüne koyuruq. Ve yani ki bu halda yok. Şimdi ben zencefili alav edirəm. Beyaz dedim ama alav etmək yadımdan çıxdı. İstəmirsinizsə, xoşlamırsınızsa siz zencefil alav etməyin. Eğer bu qovqalarda küçük uşaqlar yiyecekse istiyot da alav etməyə bilərsiniz. Veya uşaqlar için şirin qoqal pişirin, özünüz için ise qəşəng istiyotdu, duzdu, cirəli, zəncəfilli. İçliyi hazırlayın. Bunun hamısı bura gidecek. Belki de biraz acık kalacak. Çünkü mənə hardası 250-300 gram un lazımdır. Görüntüsü güzel olmasa da tamı çok güzel olacak. Hem de kavurulanda bu denden olacak hamsı. Bunun hamısını istifade etmeli oldum. Okşayır. Ya gördünüz kızarandan sonra bu halde oldu. Şimdi size bir şey danışmak istiyorum. Bazı adamlar qoqal yiyende o tən ortasında olan duzlu yerle hiç araları olmur.
Necə eləyək ki, bu qalımızın ortası bütünlüklə yiyilsin və ortası tullanmasın. İndi mən yayanda onu sizə göstərəcəyim. Bu da mən sirlərimdən biridir. Gündə xəmirimiz hazır oldu. Onu gündələrə bölürük. Gündələrə böləndən sonra yaymağa başlayacağım. Yayma işini sizə hamısını göstərməyəcəm, bir balaca göstərəcəm. Çünki badambıran bişirəndə də yayıb göstərmişəm. Hansı üsulla yaysanız daha tez olar. Baklava yayanda da göstermişim. Baklava xəmirinde necə etsiz ki tez olar. Yani bunları tekrar eləməyi biraz mənasız sayıram. Eğer istəyirsinizsə, görməmişsinizsə o videoları girin və baxın. Demirəm ki mənim videolarımdan belə yoxdur. Çoxdur video. Kim hasını istəyir ona baxır, kimdən öyrənmək istəyir ondan öyrənir. Amma inandırıram sizə peşman olmayacaqsınız. Girin, baxın. Ləzzəti əlbəttə sizin əlinizin ləzzətindən asılıdır. Daha sonra aldığınız məmulatlardan asılıdır. Yağınız həmişə təzə olmalıdır, ununuz təzə olmalıdır. Xamanız yağlı olmalıdır. Belə şeylərə fikir versəniz, bişirdiyiniz bu əl işləriniz də hamısı ləzzətli olacaq. Bir də ki, həmişə ovqatınız, keyfiniz kök olmalıdır ki, bişirdiyiniz qoğal mı, şəkər bura mı, paxlava mı və ya adi tort ya piraş kimi ləzzətli alınsın. Əgər sizin ovqatınız xoşdursa, pişirdiyiniz qorək də ləzzətli olacaq. İndi yaymağa başlayırıq. Bizim 10 dənə gündəmiz var. Yenə 5-5 yayacaq. Ən rahat üsul 5 dənə gündəni yayıb yağlamaqdır. Qoğallarımızın ölçüsü yaxşı alınır. Xəmir çox yumuşaqdır, rahatdır. Mən bu böyüklüyü də açıram, sonra üst-üstə qoyuram, hamısını bir yerdə yayıram. Ya 2-2, ya 3-3. Ona görə yayma işinə biraz az vaxt sərf olunur. Qorxmayın, siz də bunu edə bilərsiniz. İkisinin arasında onu biraz çox səpmək lazımdır. Amma Türklər bilirsiniz, nişasta səpirlər. Nişasta səpməyin, bizim xörəklərdə nişasta özünü yaxşı aparmır elə bil ki. Yiyəndə hiss olunur. Amma un xəmirin içinə qopur. Onsuz da xəmiri ondan hazırlamışıq. Gördünüz, ikisi bir boydadır. İndi ikisini bir yerdə yayırsınız. Unlamaq yadınızdan çıxmasın. Əgər siftə təzə-təzə başlayırsınızsə bunu, unu çox eləyin. Əliniz örgəşəndən sonra o unun miqdarını da azalda bilərsiniz. Bu qoqalı bişirəndə əgər mənim reseptimlə bişirsəz, görəcəksiniz ki, o çox fərqlənir aldığımız qoqallardan. Elə bil ki, gevrəkliyi daha çox olur. Yəqin ki, onun içində südün az, xamanın, yumurtanın olmasındandır. Çünki burada fikir versəniz, süd çox az istifadə olundu. Mən bəzən südün əvəzinə ilıq su qoyuram. Onda da tamam başqa xəmir alınır. Əgər yoxdursa südünüz, ilıq suyla da bunu eləyə bilərsiniz. Bir neçə qoqal xəmirinin reseptləri var.
Elbette her bölgede cürebecir kameradan istifadə edirlər ve texnologiyalar inkişaf etdikcə kameraların belə bir tərkibi değişir, forması değişir. Unlarımız evvelki unlar değil. Gördüğünüz gibi xəmirimizi yaydı. Altına bir iki yerden yağlıyorum ki sürüşmesin. Koyuruq bir taxtamızın üstüne ve onu yağlayırıq. Yağımız çok isti olmamalıdır, ilıq olmalıdır. Xəmirinizdə bir üç dəyər qırışlar olsa ziyanı yoxdur. Görürsünüz, elə bilin ki bu dairəni biz üç yerə bölürük. Bunun üçdə birini boş buraxacağıq, qalan hissəsini isə işliyimizi səpəcəyik. Soruşarsınız niyə? Ona görə ki biz onu boğça kimi eləyib içinə dolduranda həmin o duzlu xəmirimiz, içliyimiz bir yerdə toparlanır, qalır və qıraqları yeyirik. Qıraqlarında demək olar ki heç nə yoxdur, ortası isə şor. Ya acı. Ona görə her laya mən üçte birine boş bırakıram. Üçte ikisine ise bu içliğden səpirəm. Siz de hazırlayın. Göreceksiniz ki içlik demək olar ki hiss olunmur. Ama qoqalınızın her yeri eyni tamdadır. Diğer su üçte biri niye bəs saxlayırıq, ora niye tökmürük? Ona göre ki biz xəmiri bura gətirəndə onun qıraq hissəsi yaxşı yapışsın ve açılıb o aralardan heç nə tökülməsin. İçliyi səpişdiririk belə. Yarısına da tökmək olar. İstəyirsiniz yarısına qədər tökün. İstəyirsiniz üçte ikisine tökürsünüz, birini ise üçte birini ise boş saxlayırsınız. 5 tane xəmirin demək olar ki hamısına bəzən birincisine tökmürəm, daha başqa dördünə tökürəm. Bu içliyi de bir xəmirlərimizi yağlayır, içliyi tökür. Xəmirimizi yavaş yavaş vururuq. Məndə bir tənbəl qoğalı deyilən bir resept de var. Bir dəfə ona da bir video çekip koyacağım. Orada belə bu qədər əziyyət çəkmirsiniz. Biraz az əziyyət çəkirsiniz. Amma valla burada da o qədər çox əziyyət çəkilmir. Əgər sizə verdiyim reseptlə eləsəniz, sizdə bir dənə belə rulo alınacaq. Və bu bir dənəni indi görəcəksiniz böləndə. Bundan neçə dənə alınır. Mən isə iki qat hissə etdiyim üçün indi ikincisini də yağlayıb içini qoyub sonra hamısını bir yerdə kəsəcəyəm. Yəni əziyyət çəkiriksə, doyunca yiyək də bu qoqallar, öyle deyil mi? Yarım kilo nədir ki? Heç nə. 12 dənə qoqal. 12 dənə qoqal ilə hərə birini götürəndə sabaha heç nə qalmaz. Bir neçə dənə lavaşı yayanda mütləq arasına unu çox dökün. Bir yapışmasın. Ola bilər ortası yapışmasın, ama qıraqları görürsünüz ki, yapışa bilər. Bu lavaşları 5-5 də yaymaq olur. Neye göre asan olur? Ona göre ki bir var laf nazi yayırsınız. Bir var ikisini üçüncü üst üste koyup yayırsınız. O hem kalındır. Birbirini basanda daha tez açılır. İkinci rolumuzu da düzeltti. İndi kesim işine başlayalım. Hem işe gitmesi de iki yere bölürüm.
Ve bunlar rendi. Sütte 2'ye. Sonra ise her birini 3 kere böleceğim. Bir balaca alttan ve bir balaca üstten elinizle sıkı. Üstünden ovcunuzla basırsınız. Ve salam. Gogala verilen forma budur. Daha doğrusu bu gogala. Ama eğer siz yayıp üst üste koyup vurmuşsunuzsa, onu paklava kimi kesip sonra katlayırsınızsa necə qədim deyilirlər. Sonra ovcunuzda xəmiri vurup ondan stəkana oxşar bir şey düzeltip içini doldurursunuzsa, o zaman başka doğaldı. Bu da elə indiki tembel doğal bir yerdim ben buna da. Axı işleyen kadınların o kadar da vaxtı yoktu ki oturup saatlerle bu cürə məşğul olsun ve texnologiya bize belə yüngül üsullar öğrenmeyi tövsiye edir. Bizimle bölüşür. Her rolodan 12 eğer balaca eləyirsinizsə, bil ki de hemen hemşire küçük eləyirəm. Neden? Küçük uşaqlar nəvələr büyük qoqalı axıra can yemirlər. Artıq qalmasın. Ümumiyyətlə mən qoqalları çox yük eləmirəm. Bulka deyil, bu qoqaldır. O dükkandakılar bulka kimi alırsan, bilmirsən bulka yiyirsən ya qoqal yiyirsən. İndi bunların üstünü yumurtalayacağım. Yumurtalayandan sonra da üstüne bir balaca ya xaşxaş ya çörəyotu kimin neyi varsa ondan koyuruq. Bu üsulla eləyəndə qoqalı üstten çatalla deşmək lazım deyil. O onsuz da araları çoxdur. Oradan özünə hava yer tapacak ve çıkacak. Demek olar ki işimiz kurtardı. Şimdi bir list götürüp kokalarımı sonra yığarım. Ve yarım saat dincelmeye bırakırız. Yarım saatten sonra isti sobamızın içine koyup pişireceğiz. 180 derecede yarım saat peseleyip, yani ki yüzü kızarana kadar. O sizin sobanızın derecesine bakır, özünün afarmağına bakır. Yüzü kıpkırmızının kimi kızardı, kokalınız hazırdır. Bu da kokal. Axır çərşənbədir bugün. Bayramınız mübarək. Görürsünüz, qoqallarımız pişdi. Necə də qalxdılar, gözəl, qəşəng. Biraz soyduqdan sonra onları qaba yığacağıq və süfrəyə gətirə bilərik. Sizə nə arzulamaq istəyərdim? Əzizləriniz həmişə sizi sevsin, sevindirsin. Canınız sağlam, eviniz bərəkətli. Ruzunuz bol olsun ki, kasıb küsubla da bölüşə biləsiniz. Ailənizin ehtiyacını həmişə özünüz, necə deyim, çıxara biləsiniz. Bu qalarımız soyuyur. Ve biz onları yığırıq belə. Görürsünüz, cürəbəcür formalardadır mənim qoqallarım. Kiçikler için biraz başka cürə, böyükler için biraz başka cürə. Ama ki, ləzzetinə doyum yoxdur. Tərifləmirəm, ha. Doğrudan da belədir. Hoşunuz gəldisə yenə gəlin, dostlarınızla bölüşün.
Mənim daha çox reseplərim var. Baxmayaraq ki, bayram qutarıb. Reseplər hələ var. Xudafiz, sağ olun.